Xan kəndində Pol Elvar adına Frankofoniya mərkəzi açılacaq. Kanal 13 Milli Aza istinadən xəbər verir ki, Hayastan Ümumi Erməni Fondunun verdiyi məlumata görə, mərkəz fransız dilli Qarabağlı erməniləri birləşdirərək şəhərin inkişafı üçün təhsil, kommersiya və innovasiya platforması olacaq. Ermənilər bu mərkəzi Qarabağlı ermənilərin yaşamına dövlət səviyyəsində ilk xarici sərmayə kimi qələmə verirlər. 810 kvadrat metrlik sahəyə malik mərkəzin inşasını Fransadakı Pol Elvar Fondu və Hayastan birgə maliyyələşdiriblər. İnşa işlərini Ermənistandakı Portal Memarlıq Studiyası gerçəkləşdirib. Pol Elvar Fondunun Azərbaycan ərazisində Azərbaycanın müvafiq rəsmi qurumlarının icazəsi olmadan, Bakı ilə heç bir razılaşdırma aparmadan belə davranışı separatizmi açıq dəstəkləmək, Azərbaycanın qanunvericiliyi ilə beynəlxalq qanunları kobud şəkildə pozmaqdır.